bu ilməyin, bu köynəyin, bu bağın, aş sinəmin bu düyünün, bu dağın, əzəlindən bağbanı idin bu bağın, bağban əsirgədi barı da məndən, qurbani. Baxsalar titrəşir bardan ötəri, almadan, heyvadan, nardan ötəri, Abbas ağlayırdın yardan ötəri, dur Şah-ı Mərdanın ayağından öp, Aşıq Abbas. 7 il dediyin xeyli ömürdür, bizə ayrı düşmək haqdan əmirdir. Məyər mənim canım daşdı, dəmirdi. Ana mən qəribəm, qəribəm, qərib. Ayaqalar bir tərlanım uçuqdu. Sağ əlimdən sol əlimə alınca, onu tutan xeyri bəhrin görməsin. Mən yazdığın naləsi var dalınca. Alimdən dərs aldım əlif bey üçün. Sürahilər düzülübdü mey üçün. Dəli könlüm qəm çəkirsən nə üçün? Qəmli günün şad günü var dalınca deyən xəstə Qasım. Vaqif bir şeydadır dolanır bağı, xəstədir dərmanı dilbər dodağı, o alma yanağı billur buxağı, Allah bədnəzərdən salamat eylə deyən Vaqifim, getmə, getmə görüm kimin yarısan, hansı bəxtəfərin vəfədarısan, kölgədə bəslənmiş quzey qarısan, səhərin yerləri tez deyər sana deyən qurbanini, aşıq şeirinin, saz dünyasının şah dağı, Peyğəmbəri olan Ələskərin bütün şeirləri, ismini şəriflə eylərəm bəyan, mimdunundur sin yazılıb daldala, mən aşığam daldala, bayqu yazar daldala, açılıb yaxan bəndi, çək turuncun daldala, sədrin üstə şux məmələr görünür, bədnəzərdən pünhan eylə daldala, Ələskərin, gözəl olar gözəllərin halalı, qəvva çəkər dəryalardan halalı, mən aşığam halalı, sir ver görsən halalı, nanəcbə sir vermə axır canın halalı, qadir Allah qismət eylə halalı, haramdan nə varım nə malım ola, aşıq suyun bozalğanını, o şeyda bülbülün köksünə sarı, baxır həsrət gözüm köksünə sarı, şamşir zülfünlə köksünə sarı, vallahi istəmirəm bir özgəsinə, şamşir, Kərəm sana nələr demiş, o dil dodağını yemiş, kətan köynək qəddi gümüş, yaxan düymələ düymələ. Siz bu sadaladığım, qısaca gəliş elədiyim, bu misralarda, bu bəndlərdə dilə baxın, şirinliyə baxın, sığala baxın, ovsuna baxın, sehrə baxın, möcüzəyə baxın. İndi bir anlığına mən sizə sual verirəm. Əgər Azərbaycan xalqının tarixində bu böyük şəxsiyyətlərin dilimizə heykəl qoyduğu bu abidə şeirlər olmasaydı, bugün dilimiz bu qədər gözəl olardı mı? Xeyr!